Salam, xoş gördük sizi, əziz hörmətli izləyicilər. Açıq söz proqramında yenə də sizindəyik. Son günlər erməni mətbuatında Ermənistan rəsmilərinə istinadən belə xəbərlər ortaya çıxıb ki, artıq Qarabağ məsələsində hər hansı bir güzəşt ortaya gəlməyəcək. Yəni, danışıqlar masasında Qarabağla bağlı Ermənistan tərəfində hər hansı bir güzəşt olmayacaq. Amma istər Azərbaycan mətbuatında, istərsə də bölgə mətbuatında fərqli nöqtəyə nəzərlərin biz şahidiyik. Amma bir neçə gün öncə Ermənistanda bir kütləvi informasiya vasitələri üzrə ekspert, Mesropyan familiyalı bir ekspertin, Arutyun Mesropyanın dedikləri gerçəkdən Azərbaycan mediasında əks olundu və əsas başlıq bundan ibarətdir ki, torpaqları qaytarmayacaq. Yəni, bu artıq Ermənistan tərəfinin qəti mövqeyi kimi səsləndirildi mediada. Hərçənd ki, bu Ermənistan rəsmilərinin mövqeyi olmaya da bilər. Bütün məsələləri aydınlıq gətirməkdən ötürü, ümumiyyətlə, Qarabağla bağlı son durum hansı səviyyədədir və Azərbaycan tərəfi danışıqlar prosesinə necə yanaşır, hərbi sektorda durum necədir, Azərbaycanın ordusunda döyüş əhval ruhiyyəsi nəzərə alsaq ki, aprel olaylarından sonra, aprel hərbi əməliyyatlarından sonra orduda bir növ stabillik, sakitlik hökum sürür. Bütün məsələlərə aydınlıq gətirməkdən ötürü sizin də yaxşı tanıdığınız tanımış hərbi ekspert, ehtiyatda olan polkovnik leytenant Üzeyir Cəfərov bugünkü verilişimizə dəvət etmişik. Üzeyir bəy, xoş gəldiniz. Təşəkkür edirəm, rəhmət, dəvətə görə. Üzeyir bəy, ilk öncə bundan başlayaq. Cəbhədə durum necədir hal-hazırda? Cəbhədə gərginlik davam eləyir və baxmayaraq ki, hər iki ölkənin Müdafiə Nazirliyi bəzən atəşkəsin pozulması ilə bağlı əvvəlki vaxtlara nisbətən bir qədər, belə deyil, sakit durumun olmasını, yəni atəşkəs əvvəllər 100 dəfələrlə pozulurdusa, indi bugünkü məlumat 22 dəfə atəşkəs rejimi pozulub. Amma gərginlik davam edir. Yəni, hər iki tərəfdən mütəmadi də olmasa, ən azından hər həftə və yaxud da ki, hər ay itkilər baş verir və daha çox erməni tərəfi, yəni atəşkəsi pozur. Bu yaxınlarda da bizim hərbi qulluqçularımızdan biri erməni snayperinin açdığı atəş nəticəsində şəhid oldu. Allah bütün şəhidlərə rəhmət eləsin. Cəbhədə gərginlik davam edir. Yəni, baxmayaraq ki, yəni bu aktiv, belə deyək də, tərəflərin bir-birinə atəş açması və yaxud da ki, hansısa bir digər ağır silahlar olmasa da ən azından avtomat pulemyotlar bəzən də minaatanlardan atəş açması davam edir. Reallığı biz özümüz təbii ki, bilirik. Aprel olaylarından sonra bu studiyada sizlə də görüşdük, soydaş proqramı çərçivəsində. Amma burada bir inkar olmaz fakt var. Azərbaycan aprel olaylarında müəyyən qədər irəlilədi və müəyyən əraziləri də əldə etdi. Lələtəpə yüksəkliyi var idi. O Marquşavan tərəfdən bizim ordu müəyyən talış istiqamətində pozisiyalar əldə etdi. Amma həmin o əl ki, 25 ildir bu münaqişəni, bu məsələni konservləşdirmiş şəkildə saxlayır və Azərbaycan tərəfinin hər hansı öz torpaqlarını, yəni öz təbii, öz doğal haqqı olan öz torpaqlarını azad etmək haqqını da qarşına sərt çəkir. Həmin tərəfin aşağı-yuxarı mövqələrini bilirik. Amma bugün aprel olaylarından sonra ölkə rəsmilərində, hətta ölkənin dövlət başçısı səviyyəsində də kifayət qədər sərt bəyanatlar səsləndi ki, biz torpaqlarımızı geri alacaq. Bəs torpaqların alınması üçün bugün demokratik, üzr istəyirəm, diplomatik yöntəmlər də, diplomatik yollar da dalana dirənir. Məsələn, John Kerry'nin son günlər verdiyi bəyanat hamımızı gerçəkdən bir ümitsizliyə yuvarlatdı ki, John Kerry aşkar şəkildə deyirdi ki, Qarabağ problemini yaxın zamanda həll etmək mümkün deyil. Eyni zamanda Qarabağ probleminin açarının əlində olduğu Moskvanın, yəni Yuri Uşakovun, mən demək istəyirəm, prezidentin müşaviridir, dedi ki, yaxın vaxtlarda Dağlıq Qarabağ probleminin nizamlanmasında hər hansı bir nikbinliyə əsas yoxdur. Yəni, bütün bunları görə-görə biz nəyə ümid edirik? Mən bunu istəyirəm sizdən, eşidən. Deməli, Rüfət bəy, hörmətli tamaşaçıların da yaxşı xatırladığı bir məqam var idi ki, aprel hadisələrindən sonra böyük ümid yaranmışdı ki, nəhayət ki, Dağlıq Qarabağla bağlı ATƏT-in Minsk qrupunun həmsədri ölkələri konkret addımlar atmağa başlayacaqlar. Daha çox bu məsələdə canfaşanlıq eləyən Rusiya Federasiyası idi, amma çox təəssüflər olsun ki,
həm Rusiyanın, həm Amerikanın hansı məqsədlər güddüyü, yəni bu arada bizə bəlli oldu. Bayaq da siz qeyd elədiniz, Amerika dövlət katibinin John Kerry'nin o məlum bəyanatı faktiki olaraq 20 il ərzində bu qurumların, ümumiyyətlə bu dövlətlərin Dağlı Qarabağ məsələsi ilə ümumiyyətlə heç məşğul olmadığını yəni bir daha göstərdi. 20 il müddətində mən sadəcə o imkan yoxdur ki, bu insanlara birbaşa o sualı ünvanlayaq ki, siz bu 20 il ərzində bu qədər vəsaitlər xərclənilib. Yəni, ATƏT-in həmsədirləri regiona gəliblər, regiondan gediblər, ayrı-ayrı ölkələrdə görüşlər keçirilib. Və ümumiyyətlə, siz məsuliyyətinizi dərk eləyirsinizmi? Bu 20 il ərzində bu qədər insanlar yəni, həyatlarını itiriblər. Onun ardınca bayaqları siz də qeyd edirsiniz. Rusiya prezidentinin köməkçisi Yuri Uşakov, aydın məsələdir ki, köməkçi prezidentin yəni, fikirlərini ifadə eləyirdi və o da bir fikir söylədi ki, Rusiya Dağlı Qarabağ məsələsinin həllində o qədər də yəni, nikbin mövqe sərgiləmir. Yəni, Azərbaycan o qədər də düşünməsin ki, Rusiya bu məsələni həll eləmək istəyir. Və bizim sizlə yəni, görüşdüyümüz ərəfənin bir neçə saat bundan öncə ATƏT-in Minsk qrupunun o BVC həmsədirləri regiona yaydan sonra ilk dəfə səfər həyata keçirdilər və bəyanat səsləndirilir. Və bəyanat, mən hesab edirəm ki, Azərbaycan üçün çox təhqiramizdir. Nədir o təhqiramiz? Orada belə bir ifadə var, əgər diqqət yetirdinizsə. Bunlar, Azərbaycan və Ermənistan prezidentləri, o cümlədən Ermənistanın yeni seçilmiş müdafiə naziri Vigen Sarkisyanla və orada bir cümlə var. Dağlı Qarabağın de facto hakimiyyət rəhbərləri ilə, yəni biz onları separatçı sayırıq, beynəlxalq sənədlərdə də, ATƏT-in belə deyək də, özünün də yaxşı tanış olduğu BMT Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsində bu işğalçı dövlət, yəni separatçılar da orada adı ilə göstərilir. Amma bunlar bunu de facto Dağlı Qarabağın hakimiyyət rəhbərləri kimi təqdim edir. Mən sizə açığını deyim ki, apreldən sonra elə mən özüm də bu studiyada çox böyük belə deyək, ümidlər bəsləyirdim ki, nəhayət ki, yəni bu məsələdə bir dəyişiklik olacaq. Amma gördüyümüz mənzərə çox acı və belə deyək, ikrah doğuracaq bir mənzərədir. Rusiya Ermənistanı silahlandırır. Hətta sentyabrın 21-də siz özünüz də İskəndər raketləri. Bəli. Yəni ağır operativ taktiki raketlər. Yəni mən deməzdim orada İskəndər M raketlərdir. Ən azından ermənilər özlərini belə yüksək göstərmək üçün İskəndər M raketlərimiz var. Sanki bu gün dünyanın idarəçiliyi Ermənistana verilir və İskəndər M raketləri ilə yox, bunlar bizi neysə cəzalandıracaqlar. Hərçənd ki, bu eyfariya, yəni sentyabrın 21-dən bu yana Ermənistanda və onun havadarlarında artan xətt üzrə gedir. Amma vəziyyətdə heç bir dəyişiklik yoxdur. Əksinə, mən hesab edirəm ki, ölkə başçısının Nazirlər Kabinetinin yığıncağında səsləndirdiyi o fikir ki, var idi. Yəni, bağlı qapılar arxasında bəzi ölkələr, belə deyirdi, bizə Dağlı Qarabağın müstəqilliyinin tanınması ilə bağlı. Yəni ki, siz yaxşı xatırlayırsınız. Yəni, belə bir fikir səsləndirdi. Bunun özü artıq yəni, böyük həyəcandan yəni, xəbər verir. Əgər bağlı qapı arxasında bugün o fikirləri səsləndirirlərsə, sabah kim zəmanət verə bilər ki, həmin o böyük güclər, Amerika, Rusiya, Fransa və digərləri artıq rəsmi olaraq həmin bu separatçı qurumu tanımayacaqlar. Mənim Dağlı Qarabağla bağlı artıq belə deyək, narahatçılığım 1-10 artıb. Əvvəl 1-5 deyirdimsə, 1-10 artıb və belə gedişlə, mən hesab edirəm ki, həmin o böyük güclər, hansılar ki, güya bu məsələnin həllini ATƏT-ə həvalə ediblər, onlar yəni Azərbaycanın fakt qarşısında qoya bilərlər. Mən istəməzdim ki, bizim hörmətli tamaşaçılar, yəni bizim bu fikirlərimizdə bədminliyə qapılsınlar, amma reallıq bundan amma ibarətdir ki... Üzeyir bəy, uzun illərdir bir növ bu millətin də başının altına yastıq qoya-qoya bu prosesi gətirib çıxarıblar. Yəni, həm ölkə rəhbərliyi səviyyəsində, həm xarici missiyaların rəhbərləri səviyyəsində bu prosesin nikmin notlarla davam etməsini insanlara təlqin edirlər. Amma biz bugün sonuz görə bilmirik. Bu millətin də müəyyən səbrinin səbir kasasının həddi var, həddi var. Daşma həddi var təbii ki. Mən sizinlə tamamilə razıyam. Mən siz bir şey deyim ki, artıq bugün də mən mətbuata, yəni səhər saatlarında belə bir fikir səsləndirdim ki, biz ATƏT-in Minsk qrupunun vasitəçiliyindən imtina etməliyik. Ən azından
təkrar da olsa yenə də o fikri səsləndirirəm ki, 2016-cı ilin sonuna qədər, hələ 2 ay var, noyabr-dekabr ayında, əgər bunlar ortalığa konkret bir nəticə qoymayacaqlarsa, biz bunlardan imtina etməliyik və öz başımıza, necə deyərlər, çarə qırmalıyıq. Çarə də nə olmalıdır? Ölkə rəhbərliyi səviyyəsində ən azından bütün, yəni Azərbaycan camiyəsi toplanmalı və biz, belə deyək də, bağlı qapılar arxasında, nə bilim, Milli Məclis səviyyəsində, hansı səviyyədə olursa olsun, artıq, belə deyək də, konkret atacağımız addımları müzakirə etməliyik. Yəni, söhbət hər hansı bir beynəlxalq missiyadan imtinadan mı gedir? Mən şəxsən təklif edirəm ki, beynəlxalq missiyadan imtina olunsun. Yəni, belə danışaq, məsələnin diplomatik həll yolundan imtina, yəni beynəlxalq missiyadan imtina faktiki olaraq diplomatik həll yolundan imtinadır. Evet, yəni, bizi Ermənistanla bir araya gətirə biləcək tərəfləri müəyyən etməliyik. Əgər o tərəflərdən imtina eləyiriksə, bəlkə bunun formatını fərqli görə bilərik. Bilirsiniz, bəlkə Rusiya, Fransa, Amerika bizə uyğun format olmadı təbii ki. Fikir verin. Bilirsiniz ki, Türkiyə bizə qardaş, strateji müttəfiq bir dövlətdir, ölkədir və bir müddət bundan əvvəl Türkiyənin Qarabağ problemində iştirakını biz dilə gətirəndə Ermənistan dərhal bunun buna qarşı çıxırdı. O cümlədən də Rusiyada, yəni buna qarşı çıxırdı. Amma bu yaxınlarda siz fikir verdinizsə, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov belə bir fikir ifadə etdi ki, Dağlı Qarabağ münaqişəsinin tənzimlənməsində Türkiyə müsbət rol oynaya bilər. Nə dəyişdi? Nə dəyişib? Bilirsiniz, ümumiyyətlə, bilirsiniz... Bəlkə Türkiyə-Rusiya münasibətlərinin istiləşməsində... Aydın məsələdir, görə... burada hərə öz marağından çıxış edir. Amma daha çox bu bir vizual xarakter daşıyır, bir görüntü xarakteri daşıyır. Yəni, Rusiya uzaq perspektivdə bilir ki, Türkiyə ilə bu münasibətlərin bugün istiləşməsi daimi ola bilməz. Bunu hər kəs bilir. Mən sizə bir şey deyim ki, hörmətli tamaşaçılar, yəqin ki, yəni bilənlər bilir. Bilməyənlər üçün sadəcə bir şey xatırlatmaq istəyirəm ki, ümumiyyətlə, fikir verin ki, Dağlı Qarabağla bağlı ən xırda məsələləri həll edə bilməyən ölkələrdən biz hansısa bir qlobal məsələnin həllini gözləyirik. Siz bilirsiniz ki, bizim iki girovumuz, Dilqəmlə Şahbaz, bu günləri erməni girovluğundadır. Doğrudur, bəli. Onlardan biri Azərbaycan vətəndaşıdır, digəri Azərbaycan millətindən olan Rusiya vətəndaşıdır. Əgər Rusiya dövləti olaraq bir vətəndaşın, halbuki Lavrov Bakıda da, Ermənistanda da olanda söz vermişdir. Əgər bir insanı bunlar məsələ, bir insanın məsələsini həll edə bilmirlərsə və buna ciddi yanaşmırlarsa, yüz minlərlə insanın taleyindən bunlar necə ciddi məşğul ola bilər? Yəni, Rusiyanın bu məsələdə səmimiyyət gözləmək olmaz. Mən əvvəldən də demişəm, biz heç vaxt Rus xalqının əleyhinə olmamışıq. Sadəcə Rusiya dövlətdən söhbət gedir, dövlətinin başında duran şəxslərin, birinci şəxslərin apardığı o yanlış, qeyri-səmimi siyasətə qarşı olmuşam. Biz bunu Ukraynanın da timsalında gördük, bütün dünya buna bir daha şahid oldu, Gürcüstanda da gördük. Hal-hazırda İraqda, Suriyada da biz görürük. Elə bu yaxınlara qədər Türkiyə, o belə deyildi, o təyyarə olayına qədər, Su-24 təyyarəsi vurulana qədər Türkiyəyə az qalmışdı ki, yerindən duran televiziya ekranından, nə bilim, küçədə az qalmışdı ki, Türkiyənin belə deyildi, qanını içsinlər, loru dildə desin. İndi bir balaca istiləşmə var, olsun. Yəni biz hər zaman istəmişik ki, bizə əziz olan Türkiyə, yəni nə qədər problemləri az olsa, bir o qədər Türk dünyası üçün bir, belə deyək də, güvən yeridir, bir gücdür. Təbii. Amma biz bilirik ki, yəni mən şəxsən Rusiya-Türkiyə münasibətlərinə heç o qədər də, yəni səmimiyyət olmasını düşünməyənlərdən biriyəm. Yəni bu sadəcə olaraq müəyyən dövr üçün hesablanmış bir maraqdır. Yəni bu günləri açığın deyim ki, Mosulda vəziyyətlə bağlı dünya dövlətlərinin Türkiyəyə münasibətini özünüz görürsünüz. Doğru. Region dövlətləri, yəni buna qarşıdırlar. Halbuki orada bizim canı bir, qanı bir olan qardaşlarımız var orada. Bəli. Kərkükdə, Mosulda, bəli, bəli, İraqda. İndi təsəvvür edin ki, qayıdıram Dağlı Qarabağ məsələsinə. Yəni baxın, görün, böyük dövlətlər böyük problemləri həll eləmirlər və bayaqlarda siz haqlı olaraq qeyd elədiniz. Bunlar Dağlı Qarabağ məsələsi ilə bağlı məsələni heç belə deyil, heç planlarına salmayırlar. Halbuki aprel hadisələrindən sonra siz özünüz gözəl bilirsiniz ki, həm Xarici İşlər Naziri gəldi, həm Baş Nazir gəldi. Təsəvvür edin ki, hər həftə ABŞ dövlət katibi ilə Rusiyanın Xarici İşlər Naziri telefonla danışırdılar və müzakirə edirdilər ki, nə olacaq, necə olacaq, nə gördük? Artıq o
heç o məsələ ümumiyyətlə heç danışılıb. İndi baxın, üçüncü dövlət var burada, Fransa. Fransa həmsədri yəni dəyişdi. Yəni sıra gün regiona gələn həmsədir artıq belə deyildi, getdi dincəlməyinə, artıq yeni bir həmsədri təyin olunub. İndi təzdən başlayacaq. Köhnə val regiona tanışlıq səfəri, nə bilim bir belə deyək, görüşlər. Təbii ki, Minsk qrupunun artıq bu prosesə müdaxiləsi turist gəzintisindən başqa əhəmiyyət daşımır. Bu insanlar öz çox yüksək məvacibli iş yerlərini itirmək istəmirlər və itirməyəcəklər. Mən bunu hər dəfə demişəm, bugün də deyirəm ki, artıq Polşada Andrzej Kasprzyk adlı bir şəxsi unudublar. Yəni bu adam 20 ildən artıqdır regionda, evi də var, eşiyi də var, şəraiti də var. Vallahi Bakının mərkəzindən çıxanda hər 5 dəfədən birində Andrzej Kasprzyk ilə görüşürük. Yəni qarşı-qarşıya gəlir təbii ki. Yəni bu adam nədən öz işini itirməlidir? Dağlı Qarabağ məsələsinin həlli bu 4 nəfərin, yəni 3 həmsədir, bir də ki xüsusi nümayəndə üçün iş yerinin artıq belə deyə bağlanması deməkdir. Bunlar 20 ildən artıqdır. O sizin bayaq dediyiniz yastığı Azərbaycan xalqı, erməni xalqı onsuz da qazandığını, əldə etdiyini edib və bu gün də onlar həyasızcasına, yəni Azərbaycan torpaqlarının yerin altında, üstünü də belə deyə də istismar edirlər. Onlara status quo-nun bu vəziyyətdə qalması, yəni sərf eləyir. İndi baxın görün, həmsədirlər hər dəfə gələn kimi bir bəyanat verirlər. Özlərini çox ağıllı göstərir. Əslində qalsa siz, biz və hörmətli tamaşaçılarımız həmin o üç həmsədri, üzr istəyirəm, bizim Azərbaycanda belə bir deyim var. Çaya susuz aparıb, susuz gətirir. Əlbəttə. Biz sadəcə olaraq belə deyək də, o diplomatik etikaya hörmətlə yanaşaraq gözləyirik ki, bunlar belə deyək də, neytraldır, güya neytraldırlar. Amma əslində bunlar ermənipərəst mövqedə olan şəxslərdir. Bunlar birbaşa Ermənistan maraqlarını belə müdafiə edən şəxslər. Başqa cür də ola bilməz. Bunun bir tarixi keçmişi var, bunun bir din bağlılığı var, bunun bir dövlət maraqları var, milli maraqları var. Təbii ki, ermənilərin orada diaspora maraqları, lobbiçilik fəaliyyətləri var. Yəni, bundan başqa şey gözləmək olmaz. Fransa, Amerika, Rusiya, burada biraz Amerikanın mövqeyi ortaya yaxın olub hər zaman. Yəni, amma Fransa və Rusiyanın mövqeyi hər zaman anti-Azərbaycan olub. Əslində, Qarabağ sorunun ortaya gəlməsinin əsas səbəbkar Rusiya deyil. Yəni, bütün bunların cavabını bilirik, amma yenə də həmin sualımıza cavabı gedib Rusiyada axtarmağa çalışırıq. Yəni, bu reallıqdır. Üzeyir bəy, aydındır. Yəni, məsələnin diplomatik yönünü biz biraz da bədibin notlar üzərində artıq hal-hazırda bitiririk. Nəyə görə? Biz məcburuq. Xalqa yalan deməyin sonu gəlib nə ilə nəticələndi gördük. Aprel olayları ilə bütün bu yalanların kulminasiya nöqtəsi idi. Amma bütün baş verən siyasi olayları da, siyasi oyunları da belə müşahidə etmək çətin deyil. Amma indi məsələnin bir hərbi tərəfi də var. Əgər diplomatik missiya dayanırsa, diplomatik yollar dirənirsə, dalandadırsa, burada təbii ki bir hərbi, yəni yol açılır hərbiçilərə. Bugün Azərbaycan ordusunun hərbi qüdrəti, müharibə aparmaq kapasitəsi, ya keyfiyyəti, ya tutumu və yaxud da qabiliyyəti hansı səviyyədədir? Bir hərbi mütəxəssis kimi bunu eşitmək istəyir. Deməli, Rüfət bəy, sizin bu sualınıza keçməzdən əvvəl, o verilişin əvvəlində siz o Mesropianın o fikrinin ki səsləndirdiniz ki, biz bir qarış da yəni torpaq verməyəcəyik. Yəni o fikri sadəcə bir balaca açıqlamaq istəyirəm ki, biz bilirik Ermənistanın mövqeyi. Ermənistan 99-cu ildə parlamentin o gülləbaran məsələsi yəqin ki hamımızın yaxşı yadındadır. Yəni onda da Dağlı Qarabağla bağlı müsbətə doğru hansısa bir meyllər olan zaman prosesi pozmaq üçün Ermənistan parlamentini belə deyir, gülləbaran elədilər. O vaxtı yəni baş nazir, spiker və bəzi şəxslər həyatlarını itirdilər. Ermənilər açıq şəkildə elə Ser Sarkisyan da indi yeni təyin etdiyi müdafiə naziri də gözəl bilirlər ki, Dağlı Qarabağla bağlı onların atmaq istəyəcəyi addım, yəni Azərbaycanın xeyrinə, onların hakimiyyətinin sonunu gətirəcək. Ona görə də onlar deyir ki, biz torpaq verməyəcəyik. Bütün bunları bildiyimiz halda, sözsüz ki, yeganə ümid güc amilinə qalır. Sizin dediyiniz Azərbaycan silahlı qüvvələrinə qalır. Azərbaycan silahlı qüvvələri, mən sizə bütün o problem, çətinliklərə baxmayaraq, Azərbaycan silahlı qüvvələri tam hazır vəziyyətdədir. Mən sizə bir məqamı qeyd edeyim ki, artıq bütün təlimlər keçirilib. Yəni, müharibəyə adlaya biləcək, yəni o proseslərin hamısı keçirilib. Batalyon, briqada, korpus,
ordu səviyyəsində, hətta Naxçıvan Əlahiddin Ümumi Qoşu ordusu səviyyəsində bütün yəni ssenari hamısı işlənilib. Hətta ehtiyatdan biz bilirsiniz ki, 65 minlik yəni hərbi təlimlər zamanı ehtiyatdan da xeyli insanlar cəlb eləmişdi. Yəni onlar da konkret harada olacaqlar, kim hansı hərbi hissədə olacaq. O ssenari də deməli işlənilib və ordu tam hazır vəziyyətdədir. Qərar, yəni bilirsiniz ki, bunu artıq belə deyir, şablona çevrilib ki, Ali Başkomandan nə vaxt əmr eləsə, doğru, ordu hazır vəziyyətdədir. Mən sizə deyim ki, bu gün Azərbaycan Silahlı Qüvvələrinin yəni arsenalında ən müasir silah sursatlar var və alınmaqda da davam edir. Ermənilərin o bəhbəhlə bizə hədə qorxu gəldiyi İskəndər M raketləri, hansı ki, onlarda yoxdur. Yox, bunu təbii ki, mətbuat qabartdı ki, Rusiya Ermənistana İskəndər raketləri verir. Bunu aprel əməliyyatından sonra Rusiyanın bir Ermənistanın könlünü alması kimi də başa düşə bilərik. Amma Üzeyir bəy, burada bir şey var. Bugün ölkənin, bayaqlar siz şablon olan söz ki var, ölkənin Ali Baş Komandanı nə baxsa o əmri verə bilərmi sizcə? Mən sizə bir şey deyim ki, verməlidir. Mən belə deyim də, o Qarabağ müharibəsinin iştirakçısı kimi, belə gedişlə biz Qarabağı qaytara bilməyəcəyik. Yəni, danışıqlar prosesi, beynəlxalq güclərə arxain olmaqla, aprel hadisələrinin bir davamı kimi olmalıdır ki, bəlkə onda beynəlxalq qurumlar bir qədər məsuliyyətli yəni oldular, məsuliyyət hiss elədilər. Çünki fikir verdiniz ki, uzun illər diplomatların edə bilməyəcəyini həmin o aprelin 1-dən 5-inə qədər olan müddətdə Azərbaycan əskərinin o belə deyə də bir balaca hərəkət etməyi yəni məcbur elədi ki, onlar bu məsələyə diqqət yetirsin. Amma itkilərimiz də oldu. Sözsüz, müharibə etkisiz olmur. Əlbəttə ki, yəni o ölən oğulların hər birinin ruhu qarşısında biz baş əyirik. Çünki onlar, yəni o lay divar deyilən bir söz var. Yəni onlar Azərbaycan xalqı üçün o qədər yəni dəyərli insanlarıdır. Onların hər biri Azərbaycan xalqının, nə qədər ki Azərbaycan xalqı var, onların hər birinin adı, mən hesab edirəm ki, əziz tutulmalıdır və əziz də tutulacaq. Və ümumiyyətlə, yəni ordu, özü də, bu ifadəni yenə də təkrar edirəm ki, yorulub. Nə mənada yorulub? Yəni, adətən futbol komandası bir məşq həyata keçirirsə, bir mühüm görüş öncəsi məşq həyata keçirir. Ordu da təlim meydanlarında, yəni o gecə atışları, gündüz təlimləri bunlar, hamısı müharibəyə hesablanmış bir hazırlıqlardır. O hazırlıqların hamısı keçib, yenə də deyirəm ki, ordu hazır vəziyyətdədir. Yəni, nə vaxt əmir veriləcəksə, ordu əskər əmrə tabi, yəni, varlıqdır. Ona görə də komandir nə vaxt əmri verəcəksə, əskər ölümü bahasına da olsa, həyatı bahasına da olsa həmin o əmri yerinə yetinməyə hazır. Hər halda, Üzeyir bəy, diplomatik missiyanın dayanması, diplomatik missiyanın sonuçsuz və nəticəsiz sona çatması bu demək deyil ki, biz torpaqlarımızdan imtina etməliyik. Bizim əgər bugün sizin bir hərbi ekspert kimi, uzun illər bu sahənin mütəxəssisi kimi dediklərinizə inanırıq və təbii ki, ordumuzun torpaqlarımızı azad etməsi ümidi ilə bugünkü verilişimizi sona çatdırırıq. Hərçənd bu günlər bu kimi çağırışlar, bu kimi şüarlar biraz bayağı da görünə bilər, biraz qeyri-ciddi də görünə bilər. Amma bunu bir hərbi ekspert deyir. Yəni, təbii ki, bizim də bir informasiya vasitəsi olaraq hərbi ekspertin düşüncəsini siz əziz izləyicilərimizə çatdırırıq. Elə proqramımızı belə də sona çatdırırıq. Bugün diplomatik missiya öz rolunu kifayət qədər yerinə yetirə bilmədi. Artıq Azərbaycan olaraq, istər toplum olaraq, istər hakimiyyət olaraq diplomatik missiyalardan əl çəkib, apreldə o yaşadığımız yüksək əhval-ruhiyyə ilə öz torpaqlarımızın azad olunması üçün hərəkətə keçməliyik. Üzeyir bəy, sizə təşəkkür edirik. Əgər sözünüz yoxdursa, bugünkü proqramımızı burada bitirək. Mən istəməzdim ki, yəni bizim bu verilişdə səsləndirdiyimiz o beynəlxalq qurumların fəaliyyəti ilə bağlı o bədbin fikirlər bizim tamaşaçılarımızı belə deyir, bədbin notlara köklənsin. Yox, bədbinin yanında nikbin notlar da var. Sözsüz, ən əsası odur ki, Azərbaycan xalqı və Azərbaycan ordusu öz torpağını heç vaxt düşmənə güzəş getməyəcək. Bu, bir mənalı olaraq həm ən yüksək səviyyədə bildirilir, həm də ki, biz mətbuat olaraq, ictimaiyyət olaraq bu fikri hər zaman səsləndirmişik və inşallah ümid eləyirəm ki, bu, belə deyək də, bizim əzmkarlığımız sonda ərazi bütövlüyümüzün tam bərpası ilə nəticələnəcək. Təşəkkür edirəm, Üzeyir bəy. Siz sağ olun. Əziz izləyicilərimiz, bir daha nəzərinizə çatdırırıq ki, Açıq Söz proqramının bugünkü qonağı tanınmış hərbi ekspert Üzeyir Cəfərov idi. Sağ olun, sağ ola qalın.